Hörmətli izləyicilər, Qazminə yolundan içəridə torpaq satılır. Gördüyünüz bu yerdir. Kvadrat bir torpaqdır. Qarşı tərəf hissəsi yoldur. Pekarniya yaxın ərazidə yerləşir. Asfalt yoldan arası bir 200 metrə içəridədir. Quruqay tərəf bağlıdır. Qarşı tərəfi bağlıdır. Panoraması düz dağa baxır. Gözəl bir yerdə yerləşir. Yol tərəf hissəsi arası 26 metrədir. 26-nın 35-ədir. Yəni iki yerə də bölmək olar, bir nəfər də ola bilər. 9 sotdan ibarətdir. Bir sotun qiyməti 2000 manata təklif edilir. Real alıcıya qiymətdə razılaşma olacaq. Diqqətinizə görə sağ olun. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Sənədləri tam qaydasındadır, kopçalıdır. Qaz, işıq, su, internet düz qarşısından keçir.